Beyler, bina yıkıldı. Allah yardımcıları olsun. İzmir, Bayraklı, Bornova. Türkiye'de 6.6 bal gücündə zəlzələ baş verib. Güclü zəlzələnin təkanları İstanbul ve İzmir şəhərlərində hiss edilib. Yeraltı təkanların epitsentrinin İzmir vilayətinin Səfirhisar ilçəsində qeydə alındığı deyilir. Türkiye'nin Daxili İşlər Naziri Süleyman Soylu İzmir'in Bornova ve Bayraklı rayonlarında zəlzələ nəticəsində 6 binanın çöktüğünü bildirib. Zəlzələnin İzmirlə yanaşı Aydın, Muğla, Manisa, Dənizli, Çanaqqala, Bursa, İstanbul, Uşaq, Kütahya, Yalova, Tekirdağ və Edirnədə hiss edildiyi deyilir. Xəstəxanalar, xilas etmə, polis və tibbi yardım qrupları hazır vəziyyətə gətirilib. Dağıntılar və xəsarət alanlar barəsində dəqiq məlumat yoxdur.